Qazaxıstanda Azərbaycanın, o cümlədən işğaldan azad olunan ərazilərin turizm potensialı, yeni turizm məhsulları və istiqamətləri haqqında geniş məlumat ehtiva eləyən turizm və səyahət sərgisi keçirilir. 22 aprelə dək davam edəcək sərgidə 5 yerli turizm şirkəti, 2 mehmanxana qrupu, Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti, Naxçıvan Turizm Departamenti və Duzdaq Oteli iştirak eləyir. Milli stendlərlə yanaşı ölkəmizin sağlamlıq turizminə həsr olunan pavilyonda Azərbaycanın potensialı və mövcud imkanları ziyarətçilərə təqdim olunur. Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zengschmidt çıxışı zamanı Qazaxıstanın Azərbaycan üçün əsas turizm bazarlarından biri olduğunu deyib. Qazaxıstan Azərbaycan üçün çox əhəmiyyətlidir. Mədəni, tarixi, eləcə də dil bağlılığı bu iki ölkəni sıx birləşdirən dəyərlərdəndir. Qazaxıstan və Azərbaycan arasında hava yolu ilə əlaqə son zamanlar artıb. Bakıdan Almatı və Aqtauya uçuşlar var. Bugün biz növbəti aylarda uçuşların sayının artacağı ilə bağlı məlumat da aldıq. Gün ərzində faydalı görüşlərimiz oldu. Müxtəlif mövzular üzrə müzakirələr apardıq. İki ölkə arasında golf, dağ, şəhər turizminin inkişaf etdirilməsi baxımından əhəmiyyətli görüşlər keçirdik.